İtaliyanın paytaxtı Romanın şərqindəki Korkol bələdiyyəsində otlaq ərazidə böyük yanğın olub. Əraziyə yanğın söndürmə briqadaları, mülki müdafiə qüvvələri və könüllülər cəlb edilib. Yüksək temperatur və külək alovun geniş əraziyə yayılmasına səbəb olub. Yanğın səbəbindən Roma və Neapol arasındakı yüksək sürətli qatarların, eləcə də şəhər ətrafı qəsəbələrdə qatarların hərəkəti dayandırılıb. Yanğının söndürülməsi üçün helikopterlər də cəlb olunub.